dama dama, alabəzək, fil, elmir, onu ziyarətə gələcək əmsi oğlu Uilburu, Uilburu gözləyirdi. O gecikir, Elmir dedi. Bəlkə yolu azıb, gəlin gedək onu axtaraq. Kim dedi? Elmir dedi. Uilburun görünüşü necədir? Deyə fillərdən biri Elmirdən soruşdu. Gözləyin, görəcəksiniz, deyə Elmir güldü. Amma ehtiyatlı olun. Uilbur zarafat etməyi çox xoşlayır. Xüsusilə də səsli zarafatlar edib kələk gəlməyi. O dodaqlarını tərpətmədən danışa bilir. Hətta səsini elə çıxarır ki, səs olduğu yerdən deyil, başqa bir yerdən gəlir. Əyləncəlidir. Onlar axtarışa başladıqları zaman fillərdən biri dedi. Lap gizlənpaç oyununa oxşuyur. Nə maraqlıdır. Baxın, onlar hamısı kimi axtarır? Uilbur axtarır. Çətin də adı demək. Uilbur deyək. Afərin sizə. Qəflətən onlar nə eşitdilər? Qəflətən onlar səs eşitdilər. Hey! Hey, Elmir, mən buradayım. Onlar səs gələn tərəfə qaçdılar. Mən axtarırsınız, deyə təəccüblənmiş pələng soruşdu. Üzr istəyirik, Elmir dedi. Elə bildik ki, siz mənim əmim oğlusuz. Çox gülməlidir. Ola bilsin ki, sənin əmin oğlu bax odur. Elə bir orada kimsə qışqırır. Baxaq. Kömək eləyin, kömək eləyin, deyə bir səs gəldi. Kömək eləyin, mən gölməçəyə yıxılmışam. Oy, düz deyir, yıxılıb, bax, düz deyir, mən onu görürəm. Fillərdən biri dedi. Axmaq, Elmir dedi, o sənin əksindir. Elmir nə dedi? Axtarmağa davam eləyək. Başlayıblar artıq, hə? Axtarmağa davam edin. O buralarda olmalıdır. Amma səs gələn yerdə yox. Bir az kənarda, hardasa başqa bir yerdə olmalıdır. Sizcə indi onu tapacaqlar? Bəli. Tapacaqlar. Baxaq. Onlar axtarmağa davam etdilər. Və hər baxdıqları yerdə gördülər ki, səs hardan gəlir? Fərqli yerlərdən gəlir, eyni yerdən gəlmir. Belə bir səs gəldi. Ehey, mən buradayam. Ehey, mən buradayam, deyirdi. Yaxud da, bəəəə, deyə bir səs gəlirdi. Səs hətta dovşanın yuvasından belə gəlirdi. Baxın dovşanın yuvasına. Dovşanlar isə başlarını çıxarıb dedilər. Gülməli deyil. Heç gülməli deyil. Ələ salmışsınız bizi. Nə gülürsünüz? Uzun müddət axtarışdan sonra fillərdən biri dedi. Biz onu tapa bilməyəcəyik. Elmir dedi ki, biz onu tapa bilməyəcəyik. Uilbur, Elmir səsləndi. Biz təslim oluruq, Uilbur. Gəlin deyə hamımız. Uilbur, biz təslim oluruq, biz təslim oluruq. Sən artıq çıxa bilərsən, gəlin deyə Uilbura. Sən artıq çıxa bilərsən. Sən artıq çıxa bilərsən. Çıx, çıx, biz neynirik? Biz təslim oluruq. Oy, mən çıxa bilmirəm. Ağacın budağına ilişib qalmışam. Deyə Uilburun səsi hardan gəldi? Yuxarıdan eşidildi. Fillər nəyin edilər? Nəyin edilər? Və nəyin edilər? Baxın, hamısı nə edirlər? Güldülər. Hamısı güldülər.
O çok ağıllıdır, deyə fillərdən biri etiraf etdi. Əgər sən gəlməsən, Elmir dedi, biz evə sənsiz getmiş olacağıq. Mən həqiqətən də budağa erişib qalmışam. Wilburun səsi yenidən eşidildi. Fillər yenidən gülməyə başladılar. Elmir, fillərdən biri dedi, Wilburun rəngi ağ-qaradır. Wilburun rəngi ağ-qaradır. Hə, necə bəyəm? Deyə Elmir soruşdu. Mən gözücü yuxarı baxdım. Həmin fil cavab verdi. Mən gözücü yuxarı baxdım. Həmin fil cavab verdi. O həqiqətən də ağacın başındadır. Onların hamısı birdən yuxarı baxdılar. Yarış bayraqlarının rənginə oxşayır. Wilburun rəngi elə düzdür. Yarış bayrağına oxşayır. Onların hamısı birdən yuxarı baxdılar. Həqiqətən də kim idi orada? Wilbur həqiqətən də ağacın başında idi. Wilbur, oy, Wilbur. Elmirin təəccübdən ağzı açıla qalmışdı. Necə? Təəccübdən ağzı necə açıq qalır uşaqlar? Bir balaca açıq qalır. Kimin ağzı təəccüblənəndə çox açıq? Sənin necə qalır təəccüblənəndə sən? Sən necə təəccüblənirsən? Wilbur, Elmirin təəccübdən ağzı açıla qalmışdı. Sən ora necə çıxmışsan? Bura necə çıxmağım önəmli deyil. Önəmli olan necə düşəcəyimdir. Mən bilmirəm necə aşağı düşüm. Wilbur dedi. Daha sənə sözüm yoxdur, Elmir dedi. Amma biz acıq, özü də çox acıq. Buna görə də nahar etməyə evə gedirik. Ən azından indi sənin harada olduğunu bilirik. Hələlik, Wilbur. Gəlin deyək hamımız. Hələlik, Wilbur. Sabah görüşərik. Sabah görüşərik. Bu sözləri deyib, Elmir digər fillərlə birlikdə getmək istəyirdi ki, oy, ey, Elmir. Elmir. Wilbur səsləndi, məni burada qoyub getməyin, acından ölürəm, hara gedirsiniz? Bu zaman Elmir neynədi? Güldü dedi, mən sənə ilişirdim, deyə Elmir güldü. O, Wilbura tərəf çevrilərək dedi, sən əgər budağın üstü ilə bir az irəlləsən, o sənin ağırlığına dözməyib əyiləcək. O zaman biz sənə kömək edə bilərik. Wilbur budağın üstü ilə yavaş-yavaş irəllədi. Budaq nə oldu? Əyildi. Və fillər nə? Nədir fillərdə? Bax, bu olan nədir? Xortum. Xortum ilə nə elədilər? Budağa çatanda... Xortumlar dartdılar. Hara dartdılar? Aşağı dartdılar, afərin. Və Wilburun düşməsinə... Nə gözəl, nağmın elə demək olar ki, hamısını bilirsiniz. Onlar bıraqsaydı, ağacın budağı düm qalar. Təsəvvüzə gətirirsiniz, Wilbur gəldi budağın aşağısına doğru və qəflətən fillər buraxır. Nə olacaq? Wilbur uçub gedərdi. Təşəkkürlər, Wilbur dedi. İndi deyin görüm, nahar eləməyə hara gedirik? Sonra... Evə. Sonra onlar yol boyu gülə-gülə, zarafat edə-edə, yarışa-yarışa hara getdilər? Evə getdilər. Elmir birincidir orada. Elmir birincidir. Düzdür. Yarışda Elmir birincidir. Wilbursa ikincidir. Bəs axırıncı olan kimdir? Bilirsən mi onun adını? Bosfil. Biz ona ad qoyduq. Adı nədir? Bosfil. Yaxşı. Həmin gecə... Aha, Wilbur yatmışdı, Elmir yox, düzdür. Həmin gecə onlar yatmaq üçün uzananda Elmir dedi. Gecən xeyrə qalsın, Wilbur. Gecən xeyrə qalsın, ay. Elə bu zaman sanki ay cavab verdi. Ay sizcə nə dedi? Dedi,
Gecən xeyrə qalsın. Gecən xeyrə. Ayda dedi ki, gecən xeyrə qalsın. Düzdür. Ayda cavab verdi, dedi ki, geceniz xeyrə qalsın fillər, sizə şirin yuxular. Elmir gülümsüyüb, pıçıltıyla soruşdu. Uyilbur, Uyilbur, sən o ağaca necə çıxmışdın, hə? Ancaq Uyilbur artıq çoxdan yuxuya getmişdi. O da baxdı ona, nə oldu? O da yəqin ki, yuxusu gəldi və yatdı. Bununla da bizim nağılımız sona çatdı.